Dahi şəxsiyyətlər yetirən torpaq, Mirzə Ələkbər Sabirin vətəni, Şamaxı şəhərindən salam deyirəm sizlərə. İş adamı biznesmenlər, diqqətlə qulaq asın mənə. Böyük bir fürsət var, hazır biznes satışa çıxarırıq. 7,5 hektar sahədə, arxamda gördüyümüz 46 ədəd evin layihəsi təsdiq olunmuş sənədlə. Yəni, 46 ədəddən ikisi tikilib, 44 ədədi qalıb. Sənədlər tam qaydasında çıxarış kupça, ərazidə yaradılmış şərait, infrastruktur yüksək səviyyədə, ərazinin özünə məxsus generatoru, transformatoru, ehtiyat su anbarı, su kanalizasiya sistemi, yüksək səviyyədə, küçə işıqlandırması, bütün şərait yaradılıb və kompleksin daxilində İdman meydançası, böyük bir baseni, yəni layihədə bunlar hamısı işlənilib, yaradılıb. Zəhmət olmasa ərazini göstər, dörd bir tərəf hasarla əhatə olunmuş. Şamaxı-Pirqulu yolundan 1,3 kilometrlik məsafədə əraziyə gələn yol asfalt yol. İdeal bir ərazidə, gözəl bir mənzərəsi olan, Belə bir gözəl obyekti satışa çıxarırıq. Video daxilində bütün məlumatları hər birini mən sizə dəqiqliyi ilə çatdıracam. Belə ki, bu obyektlə bağlı bütün məlumatları elanın başlıq bölməsində nömrəmi qeyd etmişəm. Zəhmət olmasa əlaqə saxlayın, bütün məlumatları sizə çatdıracam. İndi isə keçək ərazi ilə daha yaxından tanış olaq. Şamaxı şəhəri turizm baxımından bölgələrimiz arasında ən inkişaf etmiş şəhərlərdən biri sayılır. Bu səbəbdən belə bir gözəl ərazidə böyük bir istirahət mərkəzi salmaq, kotejlər, otellər, ümumiyyətlə biznes istiqamətində bütün şərait yaratmaq mümkündür. Ərazi reliefə uyğun olaraq bölgülərlə, yəni qeyd etdiyim kimi evlərin yerləşmə yerinə uyğun bölgülərlə bölünüb. Burada isə əraziyə məxsus transformator və generatordur. Küçə işıqlandırma sistemi çəkilib, su kanalizasiya sistemi çəkilib. Qaz xətti ərazinin tam yaxınlığına qədər çəkilib. Bu isə giriş hissəsidir obyektin. Yəni, mühafizə üçün nəzərdə tutulmuş yer. Əraziyə gələn yol asfalt örtüklə üzlənib. Dəyərli izləyicilərimiz, kimin üçün maraqlı olsa buyurub mənimlə əlaqə saxlaya bilərlər və bütün məlumatları mən sizə verəcəm.